bu yaxınlarda Xocavənddə tədbirdə oldum. Qabağıma keçən əskəri hamısını öpdüm, qucaqladım. Sosial şəbəkələr partladı, dağıldı. Dedilər, bu nədir? Sən ora əskərləri öpməyə mi getmişdin? Belə əcəb eləmişəm. Ay, vaxtı, şəkərdir. Şəhid ailələrinin və qazilərin toylarını belə sındıra-sındıra oynayaraq ifa edəcəm tam təmənnasız. Bu gün də burada Tural üçün tam təmənnasız gəlmişəm. Və Tural, xanımını götür, gəl verir, mən sizlər üçün hədiyə nəqmələrimi ifa edim. Olar mı? Getdik. Alqışlar gəlsin, alqışlar gəlsin. Qarabağ Azərbaycandır. Thank you.
Thank you.